Sizi xoş gördük, hörmətli kanal izləyicilərimiz. Qiymətində 2000 manat endirim olunan 3 otaqlı evimizin təqdimatındayıq. Hörmətli izləyicilərimiz, bugünkü gün üçün bu qiymətə 3 otaq tapmaq mümkün deyil. Bu birinci həyətyanı sahəsini göstərim. Bu cür həyətyanı sahəsi var. Həyətə ağlay daşlardan üstənilib. 55 min manatdan 53 min manata endirim olub. O qiyməti deyim. Kupçalı bütün kommunallar var və quraşdırılıb tam hazır şəkildədir. Dövlət ipotekasına da yararlıdır. Burada kommunallar üçün gördüyünüz kimi kombi xətti və bütün kommunallar yaxınlığındadır. Hündür zirzəmisi də var ki, artıq əşyalarınızı o hissəyə daxil edə bilərsiniz. Üzr istəyirəm qüsuruma görə. Yerdən altı daş kürsülüdür. Şəbəkə pəncərələr öz həyətyanı sahəsinə baxır. Hündür ərazidir. Abşeron rayonu Masazır qəsəbəsində 6 nömrəli məktəbin yaxınlığında bölgə dəhliz vasitəsilə aparılıb. 2 yataq otağı, mətbəx, sanitar qovşaq və qonaq otağı. İlk öncə yataq otaqlarını göstərim. Bu hissədə yataq otağından birincisi. Döşəmə taxta poldu, laklanılıb tam hazır şəkildə. Burada növbəti yataq otağıdır. Burada yerləşir evimizin mətbəxi. Kommunallar hər birisi mətbəxdə də var. Gördüyünüz kimi. Və pəncərəsi həyət yanı sahəsinə baxır. Bu hissədə yerləşir evimizin sanitar qovşağı. Tam təchizatlı gördüyünüz kimi. Ehtiyat su çəndə kimi quraşdırılıb. Burada isə evimizin işıqlı, gözəl qonaq otağıdır. Yenə də pəncərəsi həyət yanı sahəsinə baxır. Pəncərədən birbaşa Duz gölü görünüşür. Əlaqə nömrəmizi bir daha xatırladıram. 051 635 17 97 nömrəmizdə əlaqə saxlayın. Tez bir zamanda sahib olun. Qiyməti aşağı olan evlər tez satılır. 55 min manatdan 53 min manata endirim olunub. Hələm yenə də istəyinizə görə endirim oluna bilər. İzlədiyi üçün bir daha təşəkkür edirəm. Hər biriniz var olun.